artıq Azərbaycanda mövcud olan 6478 məntəqə seçicilərin üzünə açıqdır və mən bir daha seçiciləri fəal olmağa çağırıram. Axşam saat 7-də məntəqələr bağlanacaq və ondan sonra artıq müvafiq addımlar atıldıqdan sonra səslərin sayılması həyata keçiriləcək, protokollaşdırılacaq və məntəqə seçki komissiyasının protokollarını, bütün o addımların atılması həm məntəqədə olan müşahidəçilərin, həm də beynəlxalq müşahidəçiləri və media nümayəndələrinin nəzarət altında, diqqəti altında həyata keçiriləcək və sonra məntəqə seçki komissiyasının protokolları dairə seçki komissiyasına məcəllədə nəzərdə tutulmuş müşahidlə çatdırılacaq və bundan sonra artıq həmin protokollarda olan nəticələr, dairə seçki komissiyasına çatdırılan protokollarda olan nəticələr mərkəzi seçki komissiyasının monitorunda öz əksini tapacaqdır ki, biz buradan onu izləyəcəyik.